Salam əziz izləyicilər, bu günləri Binəqədi rayonu, Binəqədi qəsəbəsində, Binəqədi Mehtabat yolunun üzərində belə bir səliqəli 3 otaqlı həyət evimizin təqdimatına gəlmişik. Evimiz çox səliqəli tikilib, 8 daş kürsünün üzərində üstü də paketdir. Bax, belə bir padval hissəsi var, tam quru vəziyyətdə. Kombinin xəttləri hamısı atılıb. Evin hissəsi ilə tanış olaq. Tam asfalt məhəllədə yerləşir evimiz. Bax, belə bir girişdə dəhlizimiz var səliqəli. Bütün sayğacları hamısı var, qaz, su, işıq. Bax, belə bir qonaq otağımız var. Pəncərəsi öz həyət hissəsinə baxır. Çox keyfiyyətli tikilib ev. Bax, belə bir sanuzelimiz var. Bütün aksesuarları hamısı quraşdırılıb, tam təhvil veriləcək. Belə bir mətbəx otağımız var. Pəncərəsi öz həyət hissəsinə baxır. Belə bir ikinci yataq otağımız səliqəli şəkildə. Bir dənə də belə bir ikinci yataq otağımız. Evimiz Binəqədi rayonu Binəqədi qəsəbəsində Binəqədi Mehtabat yolunun üzərində yerləşir üstündə. Evimizin qiyməti ilə bağlı məlumat üçün əlaqə nömrələrimizə zəng vura bilərsiniz. Sağ olun, salamat qalın.